Xalq artisti Nazpəri Dostəliyevanın metro, avtobus sənət adamları üçün deyil ifadəsi qalmaqala səbəb olub. Bir çox sənət adamları müğənninin fikrinə etirazını bildirib. Milli Az Axşam Azə istinadən xəbər verir ki, bu dəfə əməkdar artistlər Bəhram Bağırzadə və Tahir İmanov Dostəliyevanın sözlərini ələ salıblar. Aktyorlar metroda video çəkərək sosial şəbəkədə paylaşıblar. Metrodan keçmək istəyən Bəhramla Tahir, "Çıx bayra, metro sənətkar üçün deyil, avtobusa da minmə" sözlərini deyib. Bağırzadə isə "Sənətkar da varsan" cavabını verib. Videoda Nəzbəri "Nə olar Allahım, ayırma bizi" mahnısını səsləndirib.